Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görmələr. İstiqlal gündəlik xəbərlərimizi görüşünlərini qarşılamız. Mən Abdullah Yalqın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunumuz. Qınamızdə qıtınlar ekranımızda olsun. Üçtürbandakı yer dəvrəşdə ölüş yarılınış əhvali görülgən. Şərq Türkistanın Aqsu vilayəti Üçtürpan nahiyəsindəki 7.1 balğa yetkən iğir yer dəvrəşdə 3 kişinin qaza qılğanlığı, 5 kişinin yaralanğanlığı, 12 mingdən artıq kişinin yötkəb orunlaşdırılğanlığı elan qılındı. Amma bu sanlıq məlumatlar yenilik guman qozğumaqda. Şərq Türkistanın Aqsu vilayəti Üçtürpan nahiyəsi Şərq Türkistanın şərqi janubiga yerləşkən bolub, nüfusu zic bu rayonda ilgiri yer dəvrəş köp yüz bərməgən. Amma geologlar bu rayonun geologiyalı qurulması da yer dəvrəş xaupi barlıqını körsətgən. Bu qıtımlıq yer dəvrəşinin yer dəvrəş dərəcəsi 7.1 balğa yetkən bolub, ətrafdiki nurğun rayonlar və dövlətlərgə təsir körsətgən. Xitay taratqoları bu qıtımlıq yer dəvrəşdə 3 kişinin qaza qılğanlıqı, 5 kişinin yaralanğanlıqı, 12 mingdən artıq kişinin yötkəb orunlaşdırılğanlıqını elan qılğan. Xəbərlərdə yanıla Xitay rejimini kökə götürüş əsaslıq orunda turğan bolub, Üçtürpandakı iğir yer dəvrəşdə iğir dərəcədə ölüm yetim əhvali görülməgənliki, bunun səbəbi təvrəş mərkəzində əhalilərinin şalan ultraqlaşqanlıqı, şunaqla Xitay rejiminin qutquzuş xizmətlərini vaxtıda yaxşı işləgənliki qatarlıqlar dəva qılınğan. Gerçi Xitay təşviqat vasitələri qaza qılğanlarını faqat 3 dəb elan qılğan bolsunmu, Xitayın əzəldən tartıb bu xil xəbərlərdə yalğan məlumat tarqıtdığanlıqıdak alahidiliki və ictimai taratqularda yer dəvrəşki alaqıdar məzmunlarını tarqıtışqı çəkilimi qoyğanlıqı qatarlıq səbəblər ölüm yetim əkvalıqı bolğan əndişini küçəytməkdə. Şunaqlı Xitay təşviqat orqanları Maşinruy və Erkin Tunyazının tiz sürətli apət rayonuğa barğanlıqını alaydı xəbər qılğan bolub, bununqa asasən yer dəvrəşdən kilib çıqqan türlük ziyanının xeylili iğir ikənliki pərəz qılınmaqda. BDT yığınıda nurğullığan dövlətlər uyğurlarını qoğdaşqı çağırdı. BDT İnsan Haqları Kengeşi'de Xitay'daki insan haqları depsendikleri kün tertibke keltirilgen bolup, köpligen garip devletleri Xitay'ını ayıplab uyğurlarını qoğdaşqa çağırdı. Amerika Avazı'nın bu axtiki xabarıda bildirilişe, Birleşken Devletler Teşkilatı İnsan Haqları Kengeşi 23 yanvar Cenvadi maxsus yığın çağırıp, Xitay'ın insan haqları əhvalini tekşürgen. Yığında garip devletlerinin mutlak köp kısmı uyğurlarını qoğdaşqa ve Hong Kong'daki erkillik dairesini kengeytişke çağırıq kılgan. Ama Xitay vekilleri cinayetlerine ayı qılmışlarığı tenip, bu çağırıqlarının ösek söz ve yalğanına asas qılğanlıqını dava qıldı. Bildirilişçe yığında universal qərəllik tekşürüş mexanizmi asas qılınıp, Xitayının kişilik hüquq vəziyyəti közdən keçirilgən. Diplomatlarının Reuters agentliğiga bildirişçe, Xitay rejimi insan haqları kengeşi yığınığı tayyarlıq qilish üçün Cenvaga çoğ bir ömekni əvətgən bolup, vekiller ömekidiki neçe 10 əməldar yığınığı bir neçe hafta içinde garip devletlerden başka devletlerinin vekiller ömeklerine xat yazıp, ötküzülmekçi bolğan yığında Xitayının insan haqları xatirisini, maqtışını ve qollışını tələb qılğan. Cenvadaki yığınığı qatnaşqan Xitay vekiller ömeki Şərq Türkistan'da icra qılıbatqan cinayi qılmışlarını inkar qılıp, Birleşken Devletler Teşkilatı İnsan Hakları Kengeşi 2018 yılı Xitay'ın kişilik hüquq vaziyetini tekşürüş üçün yığın açqandan buyan, Xitay'ın kişilik hüquq vaziyeti texımı yaxşılınıp, 100 milyonğa yakın adamını namratlıqdan qutuldurğanlıqını dava qılğan. Reuters agentliğinin xəbər qilishçe, yığında 163 devlet vekili söz qılğan. Amma Xitay'dan başqa hər qaysı devlet vekillerinin söz qilishiga faqat 45 sekund vaqt berilgan. Yığında Efiopiya, Kamerun qatarlıq nurğunluğan devlet vekilleri Xitay'nın insani hüquqlarını yaxşılaştiki tirişyalıqını maqtığan. Mutlaq köp sandiki garip devletleri Xitay'nın insan haqları vaziyetinden endişi qılvatqanlıqını bildirgan. Amerika'nın BDT'nin Cenvadaki baş elçisi Michelle Taylor, Xitay'nın Şarkı Türkistan'da irqi qırğınçılıq cinayeti sadır qılvatqanlıqını qaytidin əskertip, bu cinayetlerini ayıplaydıqanlıqını təkidligen. Reuters agentliğinin xəbər qilishçe, Angeliya, Kanada qatarlıq devletler Xitay'nın Hong Kong'da yolu qoyulğan atılmış devlet bihaterlik qanununu bekar qilishqa çağırgan. Kişilik hüquq faaliyetçileri bu qanun demokratçılar ve oxşumağan fikirdeki kişilerini bastırışının qoralığı aylandı deb qarğan. Seyşembe günü İnsan Haqları Kengeşi yığını devam qılıbatqan peyitte, Birleşken Devletler Teşkilatının Cenvadaki iş beceriş oranı aldıda Uyğur, Tibet, Hong Kongluq ve Xitay demokratçilerini öz içiga alğan faaliyetçiler Xitay'a karşı namayış qılğan.
Şivisariya Xitayning insoniyatga qarshi jinoyatini tekshirishni talab qildi. 23 yanvar Janvada o'tkazilgan BDT yig'inida Shvetsariya Xitoyning Sharq Turkistonda xohlagancha tutqun qilib ijro qilgan insoniyatga qarshi jinoyati doirasini tekshirishni talab qildi. Fransiya xalqaro radiosining xabarida bildirilishicha, Birlashgan Davlatlar tashkilotiga a'zo barlik davlatlar 2018 yilning oxiridan buyon tunji qitim Xitoydagi kishilik huquq ahvolini tekshirish yig'ini ochgan. Bildirilishicha, Shvetsariyaning Birlashgan Davlatlar tashkiloti turishliq vakillar o'miki Xitoydan BDTning sobiq inson Xalqaro Oliy Komissari Mishel Bachelet'ning Sharq Turkiston to'g'risidagi dokumentining tavsiyalarini amaliyalashtirishni talab qilgan. Fransiya agentligining xabarida 2018 yildan boshlab xalqaro taratqular va kishilik huquq tashkilotlarining Xitoyning Sharq Turkistonda ta'sis qilgan jazo lagerlari haqida dokument berib, Xitoy rejimining qonunsiz qo'lga olish orqali necha million Sharq Turkiston xalqini turmaga tashlaganligini oshkorlaganligi, ammo Xitoyning Sharq Turkistonda ijro qilayotgan jinoyatlarini inkor qilganligi qayd qilingan. Seyşembe kündeki yığında Şivisariya yana Xitay Hong Kong'da yol koygan atalmış devlet bihaterlik kanununun xalqara kanun bilen birdek buluşini talep kılgan. Xitayda işçide 16 Türk matros bolgan paraxot çöküp ketti. Xitayının Şanghay denizde evvelikede soğuşup ketken iki paraxotun birisi çöküp ketti. Xitay Qatnash va Ul Asliha Ministerligi qarmoqidagi dengiz ishlari bosh idorasi Marshal bayroqliq Omega nomli paroxodning Shanghai dengiz davlatligida Mirabella nomli yana bir paroxod bilan suqishib ketganligini e'lon qildi. Suqilish natijasida ichida turk matroslarmi bo'lgan Omega nomli paroxodning cho'kib ketganligi xuturildi. Qutulish kemasi bilan paroxoddan ayrilgan 21 matrosdan 16 nafarining turk ekanligi, matroslarning salomatligining yaxshi ekanligi va Turkiya tashqi ishlar ministrligining ularni tarqoqlashtirish uchun harakatga o'tganligi uqtirildi. Shvetsiya bosh ministri Erdo'g'onning tasdiqlashini kutib o'tamiz dedi. Shvetsiya bosh ministri Olof Kristersson Turkiyaning Shvetsiyaning Shimoliy Atlantik Aktiv tashkilotiga a'zo bo'lishiga munosabatlik qonun loyihasini tasdiqlashining davlatini NATO'ga to'liq a'zo bo'lishga bir qadam yaqinlashtirganligini bildirdi. Kristersson Turkiya parlamenti Shvetsiyaning Shimoliy Atlantik Aktiv tashkilotiga a'zo bo'lishiga munosabatlik qonun loyihasini tasdiqlagandan keyin bayonot e'lon qilib, bu qadamning davlatini NATO'ga to'liq a'zo bo'lishiga bir qadam yaqinlashtirganligini bildirdi. Kristersson ijtimoiy taratqu supsi ekstra fikr ham bahirlab, Turkiya parlamentining bugun Shvetsiyaning NATO'ga a'zo bo'lish iltimosini tasdiqlashi kishini xoshal qiladigan bir qadam. Amda prezident Erdo'g'onning tasdiq hujjatini imzolashini kutyapmiz. Shvetsiya NATO'ning ishonchli hamkorlashuvchi va irodalik a'zosi bo'ladi. Terrorlikka qarshi turish ko'rishimiz bunundan keyin Turkiya bilan quyuq hamkorlashgan holda davomlashadi, dedi. Amerika Türkiye'ye F-16 setip beriş devlet menfaatimizge mas geledu, dedi. Amerika hükümeti Türkiye'ye F-16 tipliq küreşçi ayruplarlarını setip berişinin Amerika, Türkiye ve Şimali Atlantik Ahdi Teşkilatının başka ihtibaqdaşlarının devlet bihaterlik menfaatige mas geldiğalıqını bildirdi. Türkiye Avazı Radyosu haberde kayıt kılınışca, Aksaray devlet bihaterlik yanaşının bir əmeldari Türkiye'ye F-16 tipliq küreşçi ayruplan setip beriş meselesi doğrusu toxtalgan. O, Amerika Prezidenti Joe Biden'nin baştan ahir Türkiye'nin F-16 filotunu zamanivilaştırışını kollab gelgenlikini otur. Qo'yib, bu hem NATO'nun öz ara maslahatchanligini aşırıdı, hem de Amerika'nın devlet menfaatiga uygun diğerlerini kayıt kılgan. Hürmetli körmelerimiz, şuna kadar bugünkü haberlerimiz bu yerde ahırlaştı. Ertki programımızı görüşürüz. Aman bu gayesler. Assalamu alaikum ve rahmetullah.